Əvvəl öz yarənlərinə, öz əshabına deyir ki, mən sizdən beyyəti götürdüm, siz azadsınız, gedə bilərsiniz. Bəli. Amma səhər günü döyüş səhnəsində qarşı tərəfə müraciət edir ki, kimsə varmı mənə kömək eləyən? Yəni, kimsə varsa gəlsin, əlindən tutum, onu xilas eləyim odun içərisindən. Burada müraciət elənən tərəflər fərqlidir. İmamın hədəfi eynidir. Axşam da kömək eləyir, səhər də kömək eləyir. Yəni, istər döyüş səhnəsində, istər bu vəziyyətdə, imam istəyir ki, insanları nəfslərinin buxovundan, şeytanın zəncirlərini qırsın, insanlar öz ağılları ilə bir anlıq qərar verib, haqqın tərəfinə keçib, öz həyatlarına, öz ömürlərinə nizad verirsinlər. İmam bunun üçün bütün şəraiti yaradır Kərbala səhnəsində. O çağırış indi də davam edir. Gecəki çağırış indi də davam edir, səhərki çağırış indi də davam edir. Tərəflər yenə bəllidir, cəbhələr yenə bəllidir. O çağırışın haqq sədası yenə də ucalmaqdadır. Məsələ, Kərbala səhnəsi ilə bağlı olsa, imamın yardımı sadəcə və sadəcə o çevrədə olan insanlara olar. Amma o imamətini bütün insanlıq üçün tamamlayır.